Tofiq Abbasov 38 küçəsində yerləşən yeni Qara Qarayev mağazasına xoş gəlmişsiniz. Məişətdən kiçik məişətə, elektronikadan smartfonlara, ofis və ev üçün lazım olan əşyalar, hədiyəlik məhsullar. 20 mindən çox çeşidlə yeni Qara Qarayev mağazamızda sərfəli şərtlərlə səni gözləyir. Açılışa özəl təkliflərimiz də var. Belə ki, smartfonlar və notebooklar ilkin ödənişsiz, faizsiz və komissiyasız 12 aya, məişət texnikası və televizorlar isə eyni şərtlərlə 18 aya təklif edilir. 19 fevral saat 12-də rəsmi açılışa özəl sənə uyğun əyləncə hazırladıq. Musiqi, əyləncə, bol-bol hədiyələr nə istəsəniz var. Unutma, 19 fevral saat 12-də Tofiq Abbasov 38 ünvanında yerləşən yeni Qara Qarayev mağazasına gəl, evə hədiyələrlə get.